14 fevralda 15 erməni Kəlbəcərdəki Xudavəng Monastır kompleksini ziyarət edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Rusiya və Azərbaycan prezidentlərinin Ermənistan Başnazirinin 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatının icrası çərçivəsində Rusiyalı sülhməramlılar Dağlıq Qarabağda dinç həyatın bərpasına kömək göstərməkdə davam edirlər. Əldə edilən razılaşmalar nəticəsində Azərbaycan Respublikasının hərbi qulluqçuları ziyarətçiləri Rus sülhməramlılarının müşayiəti ilə kompleksin ərazisinə maniyəsiz buraxırlar. Təhlükəsizliyi təmin etmək üçün Rusiya sülhməramlı kontingentinin müşahidə məntəqələrindən biri memarlıq kompleksinin yaxınlığında yerləşir. Rus sülhməramlıları Azərbaycanın Alban Udi Xristiyan İcmasının nümayəndələrinin də monastırı ziyarət edərkən təhlükəsizliyini təmin edirlər.